Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Masazır qəsəbəsində, prospekt yolunun üzərində 10 mərtəbəli binanın 5-ci mərtəbəsində 2 otağa düzəlmiş, yenicə təmirdən çıxmış mənzilimiz satışdadır. İlk öncə bina haqqında qısa bir məlumat verim. Demək, işıq da, su da hazır, qaz xətləri çəkilib, inşallah tədarük olunacaq. Lift də ki var, işləyir. Giriş qapısıdır, dərhal girişdə mətbəx bu hissəyə salınıb, üstü oldu. Sağda sanitar qovşağı, geniş, həm də ki moyda belə deyək də duş kabinası da var. Baxın, moydadırı, unitazı, qəşəng asma tavan, bir sözlə super. Və keçdik bu hissəyə. Yenə dəhlizə gəldik. Otaq bölgüsü də qəşəngdir. Sağda salondur. İstəsəz yataq otağı kimi istifadə edə bilərsiniz. Yəni o zövqünüzə uyğundur. O girişdəki dəyərli izləyicilərimiz, yəni sürüşmə sistemi ilə də istəsəz bağlaya bilərsiniz mətbəxi. O sizin öz zövqünüzə uyğun bir məsələdir. Yəni hal-hazırda bu proyektdədir. Qiymətə gəldikdə 68.500 manatla start qiymətdir. Real alıcılara reallıqda ola bilsin ki, oradan məbləğdən cüzi endirim oldu. 57.4 kvadrat yaşayış sahəsi var. Balkon sahəsi də Ariston qoyulub. Xətlər kombi üçün çəkilib. Gördüyünüz kimi tam prospekt yolun üstündə birbaşa da yola baxır. 5-ci mərtəbə. Buyurun. Bu da qaz xətti. Əlavə suallar üçün nömrə var. Buyurun, tam dolu məlumat alın. Sağ olun və sağlıqla qalın.